Əhdələr bir dəfəli müharibə eləyir, onlar da qırılsın, bizimkilər də onsuz da qırılırlar da gedirlər. Mən bunu demək istəyirəm ki, mən bu danışıqlar mənə çatmır. Elə bir danışdıq, kimə gedir çatır? Heç kim onsuz da qulaq asmır. Onsuz da qulaq asan yoxdur, bu işlərə baxan yoxdur. Mənim fikrimcə, hələ müharibə eləyək də. Bunu bugün Milli Məclisin iclasında deputat Zeynəb Xanlarova deyib. Eləyik müharibə, torpağımızı alaq. Biz onların torpağını almırıq ki. Biz öz torpağımızı alırıq da. Bu torpağımızı almaq üçün niyə biz müharibə eləməyik? Mən istərdim. Bu qədər onsuz da qırıla 25 ildə gör nə qədər cavanlarımız qırılıb, nə qədər şəhidlər vermişik. Bunlar nə qədər də, yəni bir dəfəli ya ölüm, ya qalım. Xalq artisti Atətin Minsk qrupunu da tənqid edib. Elə gedib heç kim